Bu səhvdir. Narahat etdiyim insanlardan da üzr istəyirəm. Həqiqətən bu bilərək olmayıb, sadəcə atamı qorumaqdan ötürü, ailəmi qorumaqdan ötürü tək bir insana, ailə üzvümüzə, qardaşımın yoldaşına göndərmişəm. Yaratdığım narahatçılığa görə Azərbaycan xalqından üzr istəyirəm. Bibim qızı öz əri ilə mərkəzi klinikada işləyir. Yəni, əri də özdəki elə-belə vəzifədə deyil də. Yəni, prezident aparatında da işləyir, orada da işləyir. Yəni, böyüyün şəxsi həkiminin müavinidir. Koronavirus Bakıya gəlib dəqiq. Çünki o, Niquş mənə zəng elədi ki, Nigar balalarını qoru. Bəs belə bir problem var. O, Bakıda da var. Çünki İranda çoxdur deyənə Bakıya da keçibdir. Gürcistanda, İranda olduğuna görə Bakıya da keçibdir. Dedi, çalışın, mütləq özünüzü qoruyun. Bakıya prosta deyir, məlumatı böyük yerdən tapışırıldı ki, xəbərdarlıq olunmasın. Çünki turizm zat şirkəti batacaq da, bizdən mal almaq zat dayandırılacaq. Ona görə özləri atdan çözmək istəyirlər. Dünən mərkəzi klinikaya 22 nəfər koronavirus gəlibdir. Çəkilişləri zada qoymayıblar, eləsinlər. Çünki deyir ki, balnitsanın həyətində 1-2 nəfər telefondan şəkil çəkmək istəyir. Axı, onlar xüsusi geyimdə düşürülür. Telefonlar əllərdən alınıbdır ki, çəkilişə icazə verməsinlər. Koronaviruslar da sırf mərkəzi klinikaya gətirilir. Çünki ən güclü bahalı aparatlar orada olduqlarına görə bir də oradan bayraq, məsəl üçün, səs çıxmaz. Çünki orada hər bir işçi izlənilmə altında olur. Müzik